Airbus 2,5 milyard dollara Almaniyanın silahlı qüvvələri Bundesweri 2 yeni nəsil geostasionar rabitə peyki Satcom W3 ilə təmin edəcək. Bu barədə Space News nəşri xəbər verib. Airbus Defence and Space şirkəti ilə Almaniya silahlı qüvvələr arasında bağlanan saziş 10 illiyin sonuna qədər kosmik gəmilərin inşasını və buraxılmasını, həmçinin yer bazasının modernləşdirilməsini və 15 il ərzində əməliyyat dəstəyini nəzərdə tutur. Yeni kosmik gəmi 15 il əvvəl aşağı yer orbitində yerləşdirilən Satcom W2 sistemini əvəz etməlidir.